Hello everyone, herkəsə salamlar. 7-ci sinif ingilis dili dərsliyinin növbəti dərsini keçirik. Unit 1, Lesson 4, 1-ci bölmə, 4-cü dərs. Grammar B, B qrammatikası. 1-ci tapşırığa baxırıq. Read the conversation between Nick and his grandfather and complete the sentence. Nick və onun babası arasındakı söhbəti oxuyun və cümləni tamamlayın. Choose A, B or C. A, B və ya C variantlarından birini seçin. İlk öncə gəlin dialoqu oxuyaq. Did you have a dream in your childhood? Sənin uşaqlıqda bir arzun var idi? Dream arzu deməkdir. Yes, of course I did. Bəli, əlbəttə. I always wanted to study at university. Mən həmişə universitetdə təhsil almaq istəmişəm. But you know, I couldn't because I had a big family to take care of. Amma bilirsən, mən bacarmadım. Çünki mənim qayğısına qalmalı olduğum böyük ailəm var idi. To take care of, qayğısına qalmaq deməkdir və özündən sonra hər zaman of sözünü işlənir. I think it's never too late to realize your dream. Mən düşünürəm ki, arzunu gerçəkləşdirmək heç bir zaman gec deyil. Realize, gerçəkləşdirmək, reallaşdırmaq mənasındadır. Never isə heç bir zaman deməkdir. I'm too old to become a student now. Mən indi tələbə olmaq üçün çox yaşlıyam. There is a university for elderly people called University of the Third Age. Yaşlı insanlar üçün 3-cü yaş universiteti adlanan universitet var. You can study there. Sən orada təhsil ala bilərsən. That sounds interesting. Maraqlı səslənir. But I don't think I am young enough to learn new skills. Lakin mən düşünmürəm ki, yeni bacarıqlar öyrənmək üçün kifayət qədər cavanam. Don't you think I am too tired to study for exams? Sən düşünmürsən ki, mən imtahanlara hazırlaşmaq üçün çox yorğunam. Come on, Grandpa. Yaxşı da, baba. I know you are brave enough to start a new chapter in your life. Mən bilirəm ki, sən həyatındakı yeni bir fəsli başlamaq üçün kifayət qədər cəsursan. Brave, cəsur deməkdir. Chapter isə fəsil deməkdir. Burada bizə kiçik bir qrammatik material verilib, gəlin baxaq. Demək, to hissəciyi sifətin qarşısında işlənir, sifəti gücləndirir və ondan sonra mütləq feil məsdər formasında gəlməlidir. Has a negative meaning və negativ məna əmələ gətirir. More than needed to do something, nəsə bir şey etmək üçün lazım olandan daha çox şey nəzərdə tutulur. Məsələn, I am too old to become a student now. Mən indi tələbə olmaq üçün çox yaşlıyam. Yəni, lazım olandan daha çox yaşlıyam. Bu mənada işlənir. Və sifətdən sonra gələn feil məsdər formasındadır. Yəni, to hissəciyi ilə işlənib. Adjective plus enough plus infinitive. Sifətdən sonra enough gələrsə, bu zaman ondan sonra gələn feil məsdərdə olur. As much as needed to do something, nəsə bir şey etmək lazım olduğu qədər çox mənasında işlənir. Yəni, to lazım olduğundan daha çox mənasını ifadə edir. Enough isə lazım olduğu qədər çox mənasında işlənir. Məsələn, I don't think I'm young enough to learn new skills. Mən düşünmürəm ki, yeni bacarıqlar öyrənmək üçün kifayət qədər cavanam. Yəni, burada çox cavan olmaq lazımdır və mən özümdə o cavanlığın olduğunu, o çox cavanlığın olduğunu hiss etmirəm. To-da sifət mənaca gücləndirilir, üstünlük dərəcəsinə gətirilir, lakin enough-da olduğu qədər güclü görsənir. İkinci tapşırığa baxırıq. Read the conversation in task 1 again and find other examples with to and enough. Çalışma birdəki söhbəti yenidən oxuyun və to ilə həmçinin enough ilə olan digər misalları tapın. Demək, bu sütunda to plus adjective plus infinitive, yəni to-dan sonra sifət və ondan sonra fiil məsdər formasına gələnləri yazacağıq. Digər sütunda isə enough plus adjective plus infinitive, yəni enough-dan sonra sifət və yenə də ondan sonra fiil məsdər formasına olanları yazacağıq. Baxırıq, ilk cümləmizi görürük.
I think it's never too late to realize your dream. Öz arzunu reallaştırmak hiçbir zaman geç değil deyə düşünürəm. Demək burada to, sonra adjective late, sonra isə to realize, yəni infinitive fiil məsdər formasındadır. Ona görə bu hissəni yaza bilərik. İkinci, I'm too old to become a student. Mən tələbə olmaq üçün çox qocayam. Yenə də burada to, sonra old, sonra isə to become. Yəni, fiil məsdərdə görürük, ona görə bunu da yazırıq. Ondan sonra burada, I don't think I'm young enough to learn new skills. Mən düşünmürəm ki, mən yeni bacarıqlar öyrənmək üçün kifayət qədər cavanam. Burada young sözünü görürük. Young, yəni sifət, sonra enough, sonra isə to learn, yəni fiil məsdər formasındadır. Və həmçinin, don't you think I'm too tired to study for exams? Sən düşünmürsən ki, mən imtahanları öyrənmək üçün çox yorğunam. Burada da to, ondan sonra tired, adjective, ondan sonra to study, infinitive formasında feili görürük. Demək, bu da olacaq. Ondan sonra növbəti, I know you are brave enough to start a new chapter in your life. Mən bilirəm ki, sən öz həyatında yeni bir fəsli başlamaq üçün kifayət qədər cəsursan. Burada da brave, ondan sonra enough, ondan sonra to start, başlamaq. Demək, bir də bunu yazırıq. Keçirik növbəti səhifəmizə. Üçüncü tapşırığa baxırıq. Complete with to or enough. To ilə və ya enough ilə cümlələri tamamlayın. Example-a baxırıq. We can't buy this car. Biz bu maşını ala bilmərik. It's too expensive to buy. O almaq üçün çox bahadır. Yəni, normadan daha bahadır. Ona görə də burada to hissəciyi işlənib. Keçək qalanlarını özümüz edək. Birinciyə baxırıq. We need to take a taxi to their house. Onların evinə kimi taksi tutmalıyıq. It's far to walk. Ora piyada getmək üçün çox uzaqdır. Demək burada to işlənəcək. Too far. İkinci. Are you tall to reach that shelf? Sən bu rəfə çatmaq üçün hündürsən, yəni rəf hündürdədir və ona çatmaq üçün hündür adam lazımdır. Yəni, lazım olduğu qədər hündür adam lazımdır. Demək, burada biz enough-ı işlədəcəyik. Are you tall enough? Sən kifayət qədər hündürsən? Üçüncü, he isn't fast to win the race. O yarışı qazanmaq üçün sürətli deyildi. Necə sürətlidir? Deməli, sürətli lazımdır və lazım olduğu qədər sürətli deyil. Demək, burada kifayətsizlik var. Ona görə biz burada enough işlədəcəyik. He isn't fast enough. Dördüncü, Jim is young to drive a car. Jim maşın idarə etmək üçün cavandır. Yəni, lazım olduğundan daha cavandır. Yaşı azdır. Ona görə biz burada too işlədəcəyik. Jim is too young. Beşinci, the music is loud to relax. Musiqinin səsi dincəlmək üçün ucadır. Necə ucadır, hələ ki bilmirik, arxasından baxırıq. Please turn the radio off. Zəhmət olmasa, radionu söndürün. Demək, burada musiqinin səsi çox yüksəkdir. Ona görə biz burada tune işlədirik. The music is too loud. Altıncı, Mark isn't tall to play basketball. Mark basketbol oynamaq üçün hündür deyil. Bilirsiniz ki, basketbol oynamaq üçün çox hündür olmaq lazımdır. Ona görə də burada kifayət qədər hündür deyil. Yəni, lazım olan qədər hündür deyil. Biz burada enough-ı işlədəcəyik. Dördüncü tapşırığa baxırıq. Use the words in brackets and to or enough to complete the sentence. Mötərizədə verilmiş feillərdən istifadə etməklə və to enough artırmaqla cümlələri tamamlayın. Example-a baxırıq. I don't want this tea. Mən bu çayı istəmirəm. It's too cold to drink. O içmək üçün çox soyuqdur. Yəni, normadan, lazım olandan soyuqdur. Biz burada to istifadə edirik. Digərlərini biz tamamlayaq. Help your brother. Qardaşına kömək ed. He is to continue the game. O oyunu davam etmək üçün nəyiniyir? Qorxur. Burada da yenə də olacaq too frightened. Yəni, çox qorxur. İkinci, they were to understand politics easily. Onlar
siyasəti asanlıqla anlamaq üçün yaşıldılar. Necə yaşıldılar? Bilirik ki, siyasəti anlamaq üçün kifayət qədər yaşlı olmaq lazımdır. Ona görə burada old enough deyə bilərik. Kifayət qədər yaşlıdırlar. Üçüncü, the questions were to solve. Suallar həll etmək üçün necə edilər? Hələ ki bilmirik, arxasını oxuyaq. I asked the teacher for help. Mən müəllimdən kömək istədim. Demək, çox çətindilər. Ona görə olacaq, the questions were too difficult to solve. Dördüncü, the film was... Film necə idi? Hələ ki bilmirik. To watch till the end. Sona qədər baxmaq üçün necə idi? Çox can sıxıcı idi. Olacaq, too boring. Beşinci, my friend Jane is to win the race. Mənim dostum Jane yarışı udmaq üçün necədir? Lazım olduğu qədər güclüdür. Yəni, kifayət qədər güclüdür olacaq. Strong enough to win the race. 6. Our new neighbor is to become friends with. Mənim yeni qonşum dost olmaq üçün necədir? Çox nəzakətlidir. Too impolite. 5-ci tapşırığa baxırıq. Complete the sentence with your own ideas using infinitives. Cümlələri öz şəxsi fikrinizi məsdərdə ifadə etməklə tamamlayın. Example-a baxırıq. The girl was too young to drive a car. Qız maşını idarə etmək üçün çox cavandır. Digərlərini özümüz tamamlayaq. The joke was funny enough. Zarafat kifayət qədər məzəli idi. Arxasını necə deyə bilərik? To laugh at it. Yəni, gülmək üçün kifayət qədər məzəli idi. İkinci, Mrs. Brown is too sick. Xanım Brown çox xəstə idi. Arxasını deyə bilərik ki, to go to work. Yəni, işə gəlmək üçün, işə getmək üçün çox xəstə idi. Siz fərqli bir şey də artıra bilərsiniz. Üçüncü, this math problem is easy enough. Bu, riyaziyyat məsələsi və ya misalı kifayət qədər asandı. Demək, arxasını deyə bilərik to solve it. Yəni, onu həll etmək üçün kifayət qədər asandı. Dördüncü, this room is too noisy. Bu otaq çox səsküylüdür. Nə üçün səsküylüdür? To study here. Yəni, burada dərs öyrənmək üçün çox səsküylüdür. Beşinci, they are brave enough. Onlar kifayət qədər cəsurdular. Nə üçün cəsurdular? To join the army. Yəni, orduya qoşulmaq üçün kifayət qədər cəsurdular. Altıncı, you shouldn't be too worried. Sən çox narahat olmamalısın. Arxasını necə deyə bilərik? To call them. Yəni, onlara zəng etmək üçün çox narahat olmamalısın. Altıncı tapşırığa keçirik. Look at the pictures of elderly and young people at university. Universitetdə olan yaşlı və cavan insanların şəkillərinə baxın. Use to or enough and talk about the differences and similarities between studying at young and old age. Yaşlı və cavan vaxtında təhsil almağın fərqlilikləri və oxşarlıqları haqqında danışın. To-dan və enough-dan istifadə edin. Gəlin şəkillərə baxaq. Məsələn, deyə bilərik, In the first picture, the elderly people are not too tired to study like the young people. Birinci şəkildə yaşlı insanlar, digər şəkildəki cavan insanlar kimi öyrənməkdə çox da yorğun deyirlər. İkinci, they have enough brave to learn new things. But they have not good memory like young people. Onların kifayət qədər öyrənmək üçün cəsarətləri var, lakin cavan insanlar kimi yaddaşları yoxdur. Siz də bu şəkildə iki şəkil arasında fərqlilikləri və ya oxşarlıqları qeyd edə bilərsiniz. Bugünlük dərsimiz də bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. İzlədikdən sonra kanalıma abunə olmağı və həmçinin videoları bəyənməyi unutmayın. Goodbye!